Fransa Prezidenti Emmanuel Macron dünyavilik prinsipini pozduğuna görə tənqid edilib. O, Yahudilərin dini bayramı olan Hanukada iştirak etdikdən sonra bu tənqidlərə tuş gəlib. Fransanın dövlətin dünyaviliyi haqqında 1905-ci ildə qəbul edilmiş qanunu hər kəsə dini ibadət azadlığı verir. Amma dinin dövlət idarəçiliyində iştirakını qadağan edir. Notre Dame kilisəsində yenidən qurma işləri ilə tanış olan Macron tənqidlərə cavab verərək bildirib ki, dünyavilik prinsipinə hörmət edir, lakin dünyavilik dinləri məhv etmək deyil və o mərasimdə iştirakına görə təəssüf etmir. Bizim Yahudi inancından olan çoxlu həmvətənimiz var. Konteksti nəzərə alaraq, onlar bu mühüm bayramı qorxu və təşviş içərisində keçirirlər. Biz onlara əminlik verməliyik. Eyni zamanda müsəlman həmvətənlərimiz də özlərini təhlükədə hiss edirlər. Biz onların da əminliyini bərpa etməliyik. Mən buna nail olmaq üçün digər dinlərin rolunu da alqışlayıram.